aktyorluğun daha ince detaylarını öğrendim. Yani aktyorluk sadece ağlamaqdan, kışkırmaqdan ibaret olmadığını bildim. Çıxdım kameranın qabağına, kışkırdım, ağladım. Oscar verirler deyirler, bir şey yok uymuş. Bahar Nuri, 17 yaşında. Təhsil alıram, yani abituriyent. Akademiyanı 3 yıl evvel, o vaxta yaxın padurgam demişdi mənə buranı. Bir ki, önermişdi. O sayede tanıdım. Ama gelmeye falan risk eləmədim. Həm də evdekiler nə deyər deyə. Ağlımda sorular var idi. Ona göre 3 yıl sonra, 2024'də geldim. İlk defa gelende yazılmamıştım. Yeniden risk eləmişdim. İlk defa gelende aslında çok rahat keçmişdi. O kadar da biraz sıxılmamıştım. Məncə məşgəlliler rahat idilər, ona göre sıxılmamıştım. Əvvəlcə akademiyaya gelmezden qabaq, elə düşünürdüm ki kompleksizdim. Ama buraya gelende önce dedim, aa komplekslerim var imiş. Asobuna o memunda falan çok komplekslerim vardı. Sınıra bilmirdim o komplekslerimi. Ama zaman keçdikcə gördüm ki, hamı eyni şey edir və hamı burada eyni ağıldadır. Ona görə mən də onlara elbuki ayaq uyumladım mesela bir şey. Akademiya çok şey qatdı aslında. Aktyorluğun daha ince detaylarını öğrendim. Yani aktyorluq sadece ağlamaqdan, kışkırmaqdan ibaret olmadığını bildim. Çıxdım kameranın qabağına, kışkırdım, ağladım. Oscar verirler deyilən bir şey yok uymuş. Və kamera arxası neler baş verir onları öğrendim əsas. Və gözəl kollektiv, yani hamı bir-birindən fərqli, hamı bir-birindən gözəl. Onu demək istəyirəm ki, akademiyaya gəlmək cidden dəyər. En azından aktrisa olmaq istəmirsənsə, bura gəlib yeni bir praktika kazanmış olursan. Mənim həyatım çox maraton gedirdi, amma bura gələndə çox böyle fərqli bir praktikalar kazandım. Yani en azından bir gələcəkdə aktrisa olmasam belə, amma en azından hayatımda daha fərqli bir şeyler oldu. Yani məncə dəyər bura gəlməyə və komplekslərimizdən azad olursunuz. İçin mən qarşı öz komplekslərimdən azadam.